Oktyabrın 8-də səhər 18 radələrində Ağdam rayonunun işğaldan azad edilmiş Yusifcanlı kəndi ərazisində 2 nəfər şəxsin minə düşməsi ilə bağlı rayon prokurorluğunda araşdırma aparılır. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin yaydığı məlumatda bildirilir. İlkin araşdırmalarla həmin ərazidə təmir tikinti işləri aparan 1986-cı il təvəllüdlü Pərviz Läzəfov və 1989-cu il təvəllüdlü Ramin Əliyevin minaya düşmələr nəticəsində müxtəlif dərəcəli bədən xəsarəti almaları müəyyən edilib. Bu gün saat 16.30-da Ağrı vəriminin çıxaldığı nazad edilmiş Yusuf canlı kəndə hissəsində keçən Füzuli Ağdam yolu istiqamətində minalardan təmizlənməmiş ərazidə piyada əleyhinə mina partlayışla bağlı araşdırma aparılır. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumatda bildirilir ki Partlayış nəticəsində 1989-cu il təvəllüdlü Şəmkir rayon sakinləri Əli İbrahimin Əmir oğlu və 1986-cı il təvəllüdlü Ağstava rayon sakinləri Nəcəb və Pərviz Süzal oğlu müxtəlif dərəcəli bədən xəsarəti alıblar. Xəsarət alan şəxslər Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən təhlükəli ərazidən çıxarılaraq Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hər bir şəxs Yol tikintisi Aparan Fəil şirkətinin əməkdaşlarıdır. Hadisə müəyyən olunan marshrutdan kənarda baş verib.